Təxminən 10 il öncə hazırda dayandığımız bu ərazi boş bir çöllükdən ibarət idi. Heç kim ağlına da gətirməzdi ki, burada ölkə tarixinin ən önəmli hadisələrindən biri baş verəcək. Son illər çox olmazı gerçəklərə çevirən Azərbaycan, yaşıl enerji sahəsində də bunu etməyi bacardı. Bəs nələr reallaşdı, nələr hədəf kimi qarşıda dayandı? Baku TV-də, COP Baku media layihəsində. According to signed contracts and MOUs, we plan to generate up to 5,000 megawatt or 5 gigawatt of solar and wind energy until 2030. Hazırda Azərbaycanın müasir enerji tarixinin yenidən yazıldığı məkanlardan birində Qaradağ Günəş Elektrik Stansiyasındayıq. Bura adi, sıradan bir stansiya hesab oluna bilməz. Çünki bu müəssisə Xəzər regionunda ən böyük günəş elektrik stansiyasıdır. Stansiyanın gücü 230 MW həcmindədir və Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti bu böyük layihəni reallaşdırmaq üçün 262 milyon dollar həcmində vəsait sərf edib. İndi isə zavodun ərazisi ilə tanış olmazdan qabaq, təhlükəsizliklə bağlı qaydaları dinləyək. İstənilən iş fəaliyyəti bizdə təlimatlandırma prosesi ilə başlayır. Təhlükəsizlik məsələləri şirkətimizin ən önəm verdiyi mövzulardan biridir. Əsasən, yay mövsümlərində ilan və əqrəb riskləri daha da aktuallaşdığı üçün, təbii ki, bizim şirkət olaraq əsas öhdəliklərimizdən biri də bu riskləri nəzarətdə saxlamaqdır. Bu günəş elektrik stansiyası elə burada yox, başqa ərazidə də qurula bilərdi. Bu seçimin maraqlı bir hekayəsi var və bunu bizə Mastar Azərbaycan şirkətinin direktoru Murad Sadıqov danışacaq. 2018-ci ildə Energetika Naziri külək və günəş elektrik stansiyaları üçün perspektiv ərazilər seçməyə başlamışdı. Əvvəl burada neft hasilatı aparılırdı və bir müddətdən sonra neft hasilatı dayandırılandan sonra bu ərazini kənd təsərrüfatı baxımından istifadəsi mümkün olmadığına görə başqa məqsədlər üçün istifadə eləməyə təklif olunub və bərpa olunan enerji günəş potensialı çox olduğuna görə günəş enerji stansiyası üçün təklif olunmuşdur. Bu sırf olaraq özəl investisiya hesabına həyata keçirilir. Bu da Azərbaycan investisiya iqliminin çox uyğun şərtlərin çox uyğun olmasına dəlalət edir. Azərbaycanın tarixində ilk dəfə olaraq bərpa olunan enerji mənbələrinin layihəsi heç bir təminat, dövlət təminatı olmadan, heç bir dövlət vəsaiti olmadan həyata keçirilib. Mastar şirkətinin icrasına başladığı başqa hansı layihələr var və onların göstəriciləri nələrdir? Mazdarın 2022-ci ildə imzaladığı iki icra müqaviləsinə əsasən Azərbaycanda 10.000 megavat, yəni 10 gigavat gücündə layihələr inkişaf etməkdədir. O 10 gigavatın içində biz artıq 1 gigavat gücündə 3 stansiyanın tikintisinə yaxın zamanda başlamaq arzusundayıq. Deməli, onlardan biri Bilasuvar Günəş Elektrik Stansiyasıdır, 445 megavat gücündə. O birisi Neftçala Günəş Elektrik Stansiyasıdır, 315 megavat gücündə və üçüncü 240 megavat gücündə Külək Elektrik Stansiyasıdır, Abşeron Qaradağ adlı stansiyadır. Yəni bu üç layihə toplam olaraq 1000 megavatdır. Və birinci mərhələdə biz günəş elektrik stansiyalardan başlayacağıq. Eyni zamanda demə həm Bilasuvar, həm Neftçala günəş elektrik stansiyaları paralel olaraq inşallah bu ilin sonuna qədər tikintisinə başlamağı arzulayırıq.
Orxan müəllim, Azərbaycanın günəş enerjisi potensialı hansı rəqəmlərlə ölçülür və xarici investisiya hesabına tikilən zavodlar bu enerjinin nə qədər hissəsini real enerjiyə çevirə biləcək? Həm beynəlxalq təşkilatların, həm də Energetika Nazirliyinin hesablamalarına baxsaq, Azərbaycanın ümumilikdə bərpa olunan enerji mənbələri potensialı 27 gigavat olaraq nəzərdə tutulub. Bunların 23 gigavatı günəş enerjisinin payına düşür və digər 3 gigavatı külək enerjisi potensialı və qalan hissəsi də kiçik su mənbələrindən və yaxud bioenerjidən olandır və biz görürük ki, külək enerjisi potensialı kifayət qədər yüksəkdir. Azərbaycanın elektrik enerji istehlakı təxminən 8 gigavatdır və bunun bərpa olunan enerji mənbələrinə düşən payı 1.6-1.7 gigavatdır təxminən. Biz yaxın illərdə Azərbaycanın elektrik enerjisi istehlakında istehsalındakı payının bərpa olunan enerji mənbələrinə düşən hissəsinin təxminən 30%-ə qədər qalxacağını gözləyirik. Azərbaycan artıq Avropa üçün də və dünya üçün də enerji sahəsində çox etibarlı bir tərəfdaşa çevrilib və bunun nəticəsi olaraq da biz COP kimi böyük bir tədbirin Azərbaycana etibar olunmasını görürük və artıq bir neçə aydan sonra COP tədbiri Azərbaycanda keçiriləcək və biz bu tədbirdə də yeni ciddi qərarların qəbul olunmasını gözləyirik. COP Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransıdır. COP tədbirinin dünyanın gündəmində önəmli mövqe qazanması yaxın keçmişə təsadüf edir. Almaniyada 1995-ci ilin mart-aprel aylarında bu ölkənin təklifi ilə Berlində bir araya gələn dünya liderləri iqlim dəyişiklikləri ilə mübarizə üçün ilk önəmli addım atıblar. İlki Almaniyada gerçəkləşən COP tədbirində hər il dünyanın ölkələrinin qlobal istiləşmənin qarşısını almaq və atmosferə atılan zərərli qazların azaldılması üçün bu konfransın ən böyük uğuru kimi yadda qalıb. Beləliklə, ilk COP tədbiri sürətlə dəyişən və təhlükəli hal alan iqlim dəyişikliklərinin qarşısını almaq üçün beynəlxalq platformaya çevrildi. İlk toplantıda 170 ölkənin nümayiş etdirdiyi birliyi və siyasi iradə bundan sonra dünyanın iqlim dəyişikliyinə daha həssas yanaşmalı olduğunun əsasını qoydu. Dünyanın ən nüfuzlu və diqqət mərkəzində olan tərəflər konfransının bu ilin noyabrında Bakıda keçiriləcəyi 29-cu sessiyasının ev sahibi Azərbaycandır. Tədbirin keçiriləcəyi məkan olaraq Odlar Yurdu paytaxtının müasirliyi və sağlamlıq rəmzi olan Bakı Olimpiya stadionu seçilib. Bu ilin noyabr ayında COP29-un necə keçiriləcəyi və həmin tarixdə nələrin yaşanacağı bütün dünya ictimaiyyətini, ən çox isə ev sahibi şəhərin sakinlərini maraqlandırır. Yanur müəllim, COP Bakıda xoş gördük sizə. Salam. COP29 Azərbaycanın tarixində keçiriləcək ən mötəbər və ən sambalı tədbir olacaq. Bununla bağlı hazırlıqları necə qiymətləndirirsiniz? Azərbaycanda keçirilən beynəlxalq tədbirlərlə müqayisə eləsək, əlbəttə ki, COP29 qədər bu miqyasda və maraqların bu dərəcədə qarşı-qarşıya gəldiyi, dünya üçün bu qədər əhəmiyyətli bir mövzu müzakirə edildiyi, diqqətə alındığında bunun əmsalı yoxdur. Nə qədər xarici qonaq gələcək Bakıya? Ümumiyyətlə, onların yerləşdirilməsi, rahat hərəkəti baxımından hansısa çətinliklər varmı? Əsas ciddi, ən yoğun məqam logistik cəhətdən ən çətin anlar əlbəttə ki, liderlər sammitində baş verəcək. Bilirsiniz ki, 11-i açılışdır, 12-13 liderlər sammitidir. Amma o gəliş və gediş nəzərə alındığında mənə elə gəlir ki, 10-u, 11-i, 12-si, 13-ü kifayət qədər sıxlıq olacaq. Çünki artıq bildiyiniz kimi 50-dən çox dövlət və hökumət başçısı təklifimizi, dəvətimizi qəbul edib və gələcək. Bu prosesi uğurla həyata keçirməmiz və başa çatdırmamız doğrudan da Azərbaycan dövlətinə və Azərbaycan xalqına həm siyasi mənada, həm diplomatik mənada, həm iqtisadi mənada və həm sosial mənada böyük dividendlər qazandıracaq. Hər zaman olduğu kimi Azərbaycan uğurlarını həzm edə bilməyən bəzi qüvvələr COP29 ilə bağlı negativ əhval ruhiyyə yaratmaq istəyirlər. COP29-un baş icraçı direktoru kimi nə demək istəyirsən qüvvələr? Çox sağ olun. Bu sualı soruşduğunuz üçün mən doğrudan da sizə təşəkkür eləmək istəyirəm. Mən baxın, biz çox müsbət şəkildə köklənmişik. Dünyada iqlim aktivistləri qədər radikal və müəyyən ölçüdə pessimist başqa bəlkə də aktivist qrupu yoxdur. Bu da başa düşüləndir. Bir neçə il sonra arxaya dönüb baxanda, bəli, Azərbaycanda verilən qərarlar istixana qazlarının bu qədər faiz azalması ilə nəticələndi. İqlim fəsadlarına məruz qalan ölkələrin öz problemlərini həll etməsinə bu qədər təsir elədi. Bu sözləri deyə biləcək isə bütün o deyilənlər, deyilməyənlər, onu deyənlərin özlərinə qalacaq. Əvvəldən etibarən Azərbaycan və Ermənistanın bir-birini dəstəkləməsi COP prosesinin həyata keçməsi üçün vəsilə oldu. Azərbaycan da Ermənistanı dəstəklədi. Bilirsiniz ki, qərar vermə
mexanizmasında iştirak etməsi nöqteyi nəzərindən və biz bu sülh və iqlim arasındakı yaranan əlaqəni, momentumu itirməyib artırmağa çalışırıq. Ermənistana da dəvət göndərilib və biz çox ümid edirik ki, çünki bir dünyada yaşayırıq, bir gəmdəyik və Ermənistan və Azərbaycan bütün fərqliklərini ortaya qoyub bu sahədə birgə addımlamalıdırlar. Və bu məsələni biz inkişaf etdirərək COP sülhü deyilən bir təşəbbüs ortaya qoyuruq. COP29-un baş icraçı direktoru kimi hazırda hansı işləri görürsünüz və tədbir başlayana qədər həllini tapmalı olan məsələlər hansılardır? Ölkələrdən olsun, şirkətlərdən olsun, qeyri-dövlət təşkilatlardan olsun, şəhər bələdiyyələrindən olsun. Bütün bu gələn təklifləri və öz təşəbbüslərimizi biz mütəşəkkil qaydada toplayıb 2 həftənin içinə nəticələr əldə etmək məqsədi ilə yerləşdirmə işi ilə məşğul. Ümumi məntiq budur ki, inkişaf etmiş olan ölkələr ki, bu prosesdən yararlandılar, amma eyni zamanda da dünyanın dağılmağa doğru aparılmasında xüsusi rol oynadılar, amma imkanlar daha çoxdur. O imkanlarını finansal mənada inkişaf etməkdə olan ölkələrə versinlər ki, kollektiv şəkildə bu problemi həll edək. Və iqlim maliyyəsi həmin miqdarın artırılması üzərinə qurulub. 2009-cu ildə bunun 100 milyard dollar olması qərarı verilmişdi, amma hesablamalar göstərir ki, minimal olaraq bu miqdar 1 trilyon dollar ətrafındadır. Bizim COP29-da əsas üzərimizə düşən və Birləşmiş Millətlər tərəfindən bizə mandatı verilən mövzu həmin o yeni rəqəmin ortaya çıxarılmasını təmin etməkdir. Fərqi yaradan rəqəmlərdir. Rəqəmləri formalaşdıran isə insan zəkasıdır. Elə Qaradağ Günəş Elektrik Stansiyası da enerji mühəndislərinin müasir elmi yanaşmasının nəticəsidir. Kamil bəy, günəş şüaları elektrik enerjisinə necə çevrilir? Günəş şüaları bu gördüyünüz günəş paneli səthinə təmas edərək oradakı yarım keçirici maddələr, yəni silisiumu olan elektronlar hərəkətə gətirir və sabit elektrik cərəyanı əmələ gəlir. Sabit elektrik cərəyanı inverter adlanan cihazlar vasitəsilə məişət üçün yararlı olan dəyişən cərəyana çevrilir və bu gördüyünüz güc transformatoru vasitəsilə yarım stansiyamıza ötürülür. Ümumiyyətlə, stansiyada bildiyimiz qədərlə ən son texnologiyalardan istifadə olunub. Bunlar barəsində də bir məlumat verməyinizi istəyərdik. Bəli, bu stansiya bir çox şeydə olduğu kimi müasir texnologiyaları da regionda bir ilkdir. Və burada biz bir çox texnologiyadan istifadə etmişik ki, hansı ki bu regionda daha öncə istifadə olunmayıb və bunların vasitəsilə biz optimal performansı əldə etmişik. Bu gördüyünüz kimi günəş panelləri durmadan hərəkət edirlər. Bunlar günəşin şüalarını izləyərək müasir tracking texnologiyası adlanan texnologiya ilə dayanmadan iki bucaq altında hərəkət edir və günəşin olduğu nöqtədən asılı olaraq maksimum performansı əldə etməmizə kömək olur. Murad müəllim, bu stansiyadan alınan elektrik enerjisi hara ötürülür və hansı rayonlar ekoloji təmiz işıqa qovuşdurulur? Bu regionun hal-hazırda ən böyük günəş elektrik stansiyasıdır. Ərazisi 550 hektar olan stansiya 230 megavat gücündədir. Fəaliyyət başlayandan etibarən 406 milyon kilovat saat təmiz enerji şəbəkəyə verilir. Stansiya burdan elektrik stansiyasında olan Cənub Yarım stansiyasına qoşulub 330 kilovoltluq xətti ilə və beləliklə yaşıl enerji bilavasitə Azərbaycan şəbəkəsinə ötürülür və oradan da hər bir evə yaşıl enerji çatır. Nərmin xanım, stansiyanın fəaliyyəti necə monitorinq olunur? Sahədə quraşdırılmış meteoroloji stansiyalardan və nəzarət ölçü cihazlarından daxil olan məlumatlar 24 saat ərzində operatorlar tərəfindən müasir idarə etmə sistemi vasitəsilə müşahidə olunur. Stansiyanın optimal performans göstərmək üçün daimi monitoring halındayıq. Bizim stansiya hansı formada hasilatı yerinə yetirir və bunun üçün də bizə lazımdır ki, günəşin daimi şüaların ölçmələrini yerinə yetirək. Və bunun üçün bizim 5 dənə meteoroloji qurğumuz var, meteoroloji stansiya adlandırmaq olar onları. Və onlar küləyin istiqamətini, temperaturu və günəş radiasiyasını bizə real time üzrə addım ba addım ölçməyə imkan verir. Bunun sayəsində biz öyrənə bilirik ki, bizim stansiyamızın performansı nəzərdə tutulana çatır, yoxsa hansısa bir nöqsanlar var arada və bunu aradan qaldıra bilirik. Və bu stansiyanın bir hissəsi olaraq gördüyünüz kimi bu pironometrlərdə irradiasiyanı ölçən həssas elementlərdən ibarət ölçü vasitəsidir. Və bu gördüyünüz kimi panelin hərəkət etdikcə həmin bucaq altında olan günəş irradiasiyasını ölçür.
Bu 550 hektarlıq ərazidə nə az, nə çox düz 570 min günəş paneli quraşdırılıb. Bu panellərin hər birinin maksimum gücdə çalışması üçün onların üzərinin təmiz olması vacibdir. Panelləri məhz onların üzərində hərəkətdə olan bu robotlar təmizləyir. Müasir texnologiya panellərin təmizlənməsində mühəndislərin ən yaxın köməkçisidir. Burada istehsal olunan elektrik enerjisi düz 110 min evi tam olaraq işıqla təmin etmək iqtidarındadır. Ortalama hesabla hər evdə 4 nəfərin yaşadığını düşünsək, istehsal olunan elektrik enerjisi təxminən yarım milyona yaxın insanın ehtiyacını ödəyəcək. Ancaq burada çox önəmli bir məqam var. Bu işıq atmosferi zəhərləmədiyi üçün evlərinə nur saçılan insanlarla yanaşı təbiətin də üzünü güldürəcək. This empty part of Absheron Peninsula became the source of green energy. This is a remarkable achievement. I'd like to congratulate. At the same time, I'd like to inform you that our renewable energy agenda is not limited only with solar or wind power stations. We're actively developing now our hydro energy potential in the liberated 3 years ago territories of Karabakh and Eastern Zengizur. We already commissioned hydropower stations of the capacity of 170. Azərbaycanın Xəzər sahilindən yaşıllaşmağa başlayan enerji mənbələri Qarabağ və Şərqi Zəngəzura da yeni nəfəs verəcək. Qarabağ, Şərqi Zəngəzur və Naxçıvan Muxtar Respublikası yaşıl enerji zonaları elan olunubdur. Həmin zonaların enerjisi necə yaşıllaşacaq? Qarabağ, Şərqi Zəngəzurda bunu Yaponiyanın TEPSCO şirkəti ilə işlədik və TEPSCO şirkəti araşdırmalar sırasında qeyd elədi ki, dünyada yaşıl şəhərlər var, yaşıl qəsəbələr var, yaşıl kəndlər var, amma bu nəhənglikdə yaşıl zona ilk dəfədir, qarşı-qarşıya gəlirik. Əraziyə baxanda bu Livan ölkəsinin ölçülərində olan bir ərazidir, kifayət qədər nəhəngdir. Bu ilin ilk yarısında bərpa olunan sahədən istehsal etdiyimiz enerji 15%-a çatdı. 22-ci ildə biz qoyuluş gücündəki bərpa olunan enerjinin nisbətini 30%-in üzərinə çıxarmaqla mənə elə gəlir ki, nəinki MDB ərazisində, hətta bütün bu böyük regionda, Avropa qitəsi daxilində də kifayət qədər diqqət çəkən uğur hekayələrindən birinə çevriləcək.